2013-cü ilin yanvar ayından Göygöl rayonunun Qırıqlı kəndində cəmaat arasında söz-söhbət gəzirdi ki, həm kəndliləri Qəhrəmanov İlham Mirzaoğlu itkin düşüb. Şayələr müxtəlif idi, kimi deyirdi ki, ailəsini atıb Rusiyaya gedib. Kimi deyirdi ki, başqa bir qadınla yaşayır. Kimi də deyirdi ki, borcu çox imiş, ona görə də oğurlayıblar. Hüquq mühafizə orqanları İlhamın həyat yoldaşı Aynura Qəhrəmanovanın şikayət ərizəsi əsasında axtarışa başlayırlar. Hətta İlhamın harası getdiyi bir müddətdən sonra qayıdacağı versiyası da nəzərdən keçirilir. Lakin günlər keçsə də İlhamdan bir xəbər çıxmır. Nə telefonuna zəng çatır, nə də onu gördüm deyən olur. İlham Qəhrəmanovun ailə üzvləri, qohumları, tanışları, kənd əhalisi dindirilib. Lakin arada gəzən şayələrdən başqa heç kim bu haqda dəqiq bir məlumat verə bilmir. Hamının öz işi, öz qayğıları var. İndi əsas məsələ İlhamı axırıncı dəfə kimin və harda gördüyünü müəyyən etməkdir. Bütün yollar onun evinə aparırdı. Buna baxmayaraq, mərhumun evində də onu sonuncu dəfə kimin gördüyü müəyyən olunmuyor. Nə uşaqları, nə də həyat yoldaşı Aynurə İlhamı sonuncu dəfə nə vaxt gördüyünü xatırlaya bilmir. Çünki evin sakinini harda gördüm, neçədə gördüm haqda fikirləşmir ailə üzvləri. Bir fakta vacib və əhəmiyyətli görünürdü. Şahidlərin dediyinə görə İlhamla Aynurənin arası uzun müddətdir ki, soyumuşdu. Araşdırma zamanı başqa bir fakt da müəyyən edilir. Bu fakt, Aynura Qəhrəmanovanın dindirilməsi zamanı meydana çıxır. 2007-ci ildə ailə qurmuşduq. Hər şey əvvəllər yolunda gedirdi. Ta ki, İlham içənə qədər. İçib gəlirdi evə. Məni döyürdü. Mən də bezmişdim. Uşaqlar da bezmişdi. Axır ki, belə bir qərara gəldik ki, biz 2013-cü il, dəqiq deyim, noyabrın 12-si boşandıq. Düzdür, boşansaq da uşaqları atasız böyütmək istəmirdim. Biz düşmən deyilik ki. Aynurə keçmiş həyat yoldaşının itkin düşməsindən əməlli başlı narahat idi. Aralarında olan söz-söhbətlər isə özünün dediyinə görə boş şeylərdi. İlhamla sonuncu dəfə nə vaxt görüşdüyü də yadında deyildi. Həmin gün idi ya əvvəlisi idi, dəqiq yadımda deyil. Evə gəldi, kutqasını götürüb, çıxıb getdi. Day ondan sonra İlhamdan heç bir xəbərim yoxdur. Onu da deyim ki, o içkini atsaydı, hər şey yaxşı ola bilərdi. Yenidən ailə qura bilərdik. Bunu onun özünə demişdim. İstintaq əməliyyat qrupu Qəhrəmanovlar ailəsində baş verənləri daha dəqiqliklə araşdırmağa başlayır. İndi əsas məqam ailədə baş verən davadalaşın səbəbini öyrənməkdir. Çünki bunu öyrəndikdən sonra işin üstünü açmaq daha asan olacaq. Həyat yoldaşının hər gün içkili vəziyyətdə evə gəlib davadalaş salmasından, hətta qol gücü tətbiq etməsindən bezib boşanan və eyni zamanda uşaqlarına görə hər şeyə dözən qadınlar var. Bəzən belə hallar cinayətə qədər gedib çıxır, indi isə söhbət itkin düşmədən gedir və Aynurə həyat yoldaşının tapılmasını israrla tələb edir. O da məlum olub ki, boşandıqdan sonra İlham evdən uzaqlaşmayıb. Aynurənin dediklərindən belə məlum olurdu ki, İlham mütəmadi olaraq evə içkili gəlir və yeri oldu, olmadı dava salırmış. O Aynurəni hər dəfə təhqir edir, hətta əl qaldırırmış. Bütün bunların səbəbi olmalıydı. Çünki ağlı başında olan insan boş-boşuna belə hərəkət etməzdi. İlham Qəhrəmanovun əqli qüsurlu olması barədə isə heç bir fakt yoxdur. Aynurə də hər dəfə onu sakit etməyə, aradakı soyuqluğu bitirməyə çalışırdı.
Bəs səbəb nə idi? Səbəbi isə çox zaman olduğu kimi yenə də qısqanclıq imiş. Amma İlhamın qısqanclığı ən yüksək həddə çatıbmış. Bir var həyat yoldaşını çox sevdiyindən hər kəsə qısqanasan, bir də var konkret bir şəxsə qısqanasan. Bu ailədə isə vəziyyət daha dəhşətlidir. İlham Qəhrəmanov iddia edirdi ki, həyat yoldaşı mütəmadi olaraq bir neçə kişi ilə görüşürmüş. Etiraf edək ki, olduqca ağır ittihamdır. İlham bunu Aynurəyə sübut edibmi ya yox, bunu bilmirik. Amma belə olan halda bu ailənin ömrü uzun ola bilməzdi. İtkin düşmüş İlham Qəhrəmanov tapılacaq mı? Onun yoxa çıxmasının səbəbi nə imiş? Bu işdə kimin əli var? Birazdan öyrənəcəksiniz. Aynurənin dedikləri tam olaraq doğrudur ya yox, bunu öyrənmək lazımdır. Səhərə kimi maşında görüşdüyü bu kişi ilə aralarında nə baş verib, bizə məlum deyil. Lakin onunla bir yerdə olması artıq danılmaz faktdır. Kənd sakinlərindən biri səhər görübmüş onları. Nə haqda danışıblar, nə qərara gəliblər, bunu bizə həmin şəxs özü söyləyəcək. İstintaq onu tez bir zamanda tapıb. Bu şəxs Famil Qasımovdur. Aynurənin maşında görüşüb söhbət etdiyi Famil Qasımov taksi sürücüsüymüş. Onların münasibətləri hansı həddəymiş? Familin evli qadınla görüşdə məqsədi nə imiş? Eyni zamanda Aynurə hansı fikirlərlə ondan görüşürmüş? Bütün bu sualların cavabını istintaq elə Familin özündən alıb. Onun dediklərindən isə tamam başqa məqamlar ortaya çıxır. Təsadüfən tanış olmuşuq. Rayondan şəhərə müştəri kimi gətirmişdim onu. Xoşum gəlmişdi. Neçə dəfə yolumu o kətdən salmışdım ki, görüm onu. Bir gün evlərinin qarşısından keçərkən gördüm ki, bir kişi ilə mübahisə edir. Sonra bildim ki, əridir. Bir təhər ona işarə eləmişdim ki, sənə sözüm var. O da mənə dedi ki, gəlmə bura. Onsuz da başım ağrıyır qısqanclıq məsələsindən. Dedim, əgər istəyirsənsə gəlməyim, bir dəfə gəl, söhbət eləyək. Ona görə gəlmişdim. Maşında həmin vaxt görüblər bizi. Dedim, xoşum gəlir səndən. O da dedi ki, başqa fikirləri başından at. Boşanmasam, başqa ciddi münasibət ola bilməz. Mənə bu sərf eləmirdi, çünki mən onunla gün keçirmək istəyirdim. Gördüm ki, yaxınlıq baş tutmur, başladım ondan yavaş-yavaş uzaqlaşmağa. Aynurə bu haqda yalnız Famillə danışıb, yoxsa başqa birinə də deyib. Bu da aydın deyil. Bəlkə də o çarəsizlikdən elə ilk gördüyü adama dərdini anladı. Orası aydındır ki, nə qədər ailəsini dağıtmaq istəməsə də, Aynurə İlhamdan ayrılmaq haqqında da düşünür. Evli qadının belə hərəkəti xəyanət kimi də qiymətləndirilə bilər. Bəs bu cür hallar necə yaranır? Qadınları, elə kişilərin özünü də xəyanətə sövq edən səbəb nədir? Xanımlar xüsusilə də mənəvi mövzularda aşırı dərəcədə emosional olduqları üçün müxtəlif emosional reaksiyalarını ağır formalarda da verə bilərlər. Xüsusilə də xanımların belə desək mənəvi dəyərləri və hətta öz bədəni ilə olan təması, özünün belə desək
şəxsi dəyərlər xüsusiyyəti o qədər dərin ola bilər ki, bəzən tərəflərin hər hansı birinin kim olmasına asılı olmayaraq qadına olunan təcavüzü, istəyir mənəvi təcavüzdən söhbət getsin, istəyir fiziki təcavüzdən çox ağır bir qadın tərəfindən cəzalandırmalarla nəticələnə bilər. Yəni, xanıma olunan təcavüz bəzən xanım tərəfindən o qədər ağır bir formada geriyə dönümlə nəticələnə bilər ki, daha sonra biz həmin xanımdan sual versək ki, bu hadisə necə baş verdi ki, sən bunu eləyə bildin və yaxud da ki, o ağır vasitəni necə qaldıra bildin, filan hərəkəti necə addım ata bildin, xanım bunu izah eləyə bilməz bəzən də bizə. Və çox zamanda dindirilmələrdə məhz dindirən tərəfi təəccübləndirən o olur ki, bəzən də çox cılız görünən bir xanım, çox balaca görünən bir xanım ona olunan təcavüz sırasında o dərəcədə güclü bir affekt içində olur ki, yəni öz çəkisindən də ağır bir aləti götürərək qarşı tərəfə hücum eləyir, özünü qorumağa mı çalışır, qarşı tərəfi qətlə mi yetirməyə çalışır, küt alətlərlə hücum eləməyə mi çalışır, amma ən sonunda özünü qoruya bilirmi? Bir çox hallarda əlbəttə ki, qoruya bilir və burada isə xanımın affekt vəziyyətində olub-olmaması çox maraqlı bir suallardan biridir. Bunu müəyyən eləmək üçün isə ardıcıq şəkildə xanıma suallar verilir. Bildiyimiz kimi, affektiv durumda yadda saxlama prosesi aktiv olmur və həmin prosesdə xanım hekayənin olduğu kimi izah eləyə bilmir. Məsələn, xanım bir çox hallarda həmin o qətl prosesini sadəcə olaraq insanı gördüm, əşyanı götürdüm, amma ağrıdı bəzən də gəlməyə bilir və nə qədər üsullardan istifadə eləyirsə eləyə bu zaman, dindirilmə prosesində nə qədər üsullardan istifadə olunursa olunsa, istəyir həm psixoloji, həm hüquqi üsullar, tərəf o izahları verə bilmir, o ardıcılığı danışa bilmir, o axıcılıq olmur hekayədə və bundan da əslində tərəfin affektiv vəziyyətdə olması təsdiqlənir. Affektiv vəziyyətdə olmayla bağlı adətən psixiatrlar xüsusi olaraq rəy verir və ya məhkəmə hüquq psixoloqları çox dəqiq rəylər verə bilir. Affektiv vəziyyətlərin əlbəttə ki, müəyyən xüsusiyyətləri də var. Elə insanlar var ki, affektiv vəziyyətdə olsalar belə, cinayəti törətsələr belə, cinayətdən sonra onlarda hətta bir müddət sonra diqqət prosesi də pozulur, bəzilərində məntiqi proseslər də pozula bilir və hətta bəzilərinin sinir sistemi çox ciddi zədələnə bilir. Yəni, burada da yenə də onun dindirilmə prosesi, təkrar xatırlanma prosesi, hadisə ilə üzləşmə prosesi, xanımın yavaş-yavaş bəzən də hadisəni az da olsa, belə desək, çox cüzi epizodların xatırlamasına gətirib çıxarda bilir. Amma bu da xüsusilə hansı hallarda olur? Sırf qətl anı yox, qətlə qədər və qətldən sonraki periodları az da olsa yada salmada xüsusilə bir müşahidə oluna bilir ki, necə bu proses yada salınır. Bütün bunlarla paralel İlham Qəhrəmanovun axtarışları davam edirdi. Lakin hələ ki, heç bir ağızdan maraqlı bir fakt, ipucu kimi görünən bir söz eşidilməmişdi. Müstəntiq taksi sürücüsü Famil Qasımova xüsusi diqqət yetirilməsini istəyirdi. Famil özü də bəyəndiyi qadını həyat yoldaşına qısqana bilərdi. Belə hallar yox deyil, cinayət də baş verir bu kimi hallarda. Bəlkə də İlhamı Famil aradan götürüb, bəlkə də haradasa məcburi şəkildə saxlayır. Lakin ittiham irəli sürmək üçün hələ çox tezdir, başqa şübhələr də ortaya çıxa bilərdi. Ümumiyyətlə, ittiham etdiyimiz şəxsin hüquqlarını da düşünmək lazımdır. Mütəxəssis bizim fikrimizi təsdiq edə bilər. Burada işin gedişatından da gördüyümüz kimi, deməli, ölən şəxsin həyat yoldaşının bir dəfə görüşdüyü taksi şoförünün, taksi sürücüsünün deməli, şübhəli şəxs kimi cəlb olunmasından gedir söhbət. Amma burada bu məsələlərdə biraz hüquq mühafizə orqanları ehtiyatlı olmalıdır. O baxımdan ki, biz hər bu törədilmiş əmələ, ümumiyyətlə orada iştirak edən şəxslərə ünsiyyətdə olmuş, salam vermiş adamları şübhəli şəxs kimi cəlb edəcək olarsaq, bu şəxslərin dairəsi həddən artıq geniş ola bilər. Bu həm işin tamamilə səhv istiqamətdə getməsi ilə nəticələnə bilər, həm də təqsirsiz, heç bir günahı olmayan şəxslərin hüquqlarının pozulmasına səbəb ola bilər. Ona görə Cinayət Prosessual Qanunvericiliyimizdə bu məsələlərə kifayət qədər aydın kriteriyalar müəyyənləşdirilir ki,
Bu halların toplusu, məcmusu olarsa, biz şəxsin şübhəli şəxs qismində, daha sonra isə təqsirləndirilən şəxs qismində cəlb olunmasından danışa bilərik. Bizim epizoda gəldikdə isə burada sadəcə bizim əlimizdə olan məlumat ondan ibarətdir ki, şəxs bir dəfə xanımla görüşüb, amma görüşün məzmunu, onların arasındakı münasibətlərin xarakteri hələ də istintaqa aydın olmadığı üçün burada həmin o taksi sürücüsünün şübhəli şəxs qismində cəlb olmasına bağlı hər hansı bir qanunu əsas görmürük. Bu yalnız o halda ola bilərdi ki, qadının vəfat etmiş həyat yoldaşı onlar arasında müəyyən bir-birlərini tanıma ilə bağlı bir əlimizdə faktlar olardı. Onlar arasında hər hansı münaqişənin, mübahisənin olması ilə bağlı əlimizdə faktlar olardı. Bununla bağlı nə şahidlərin, nə də xanımın özünün danışığında bir fakta, bir məqama rast gəlmirik. Ona görə də taksi sürücüsünün təqsirləndirilən şəxs kimi cəlb olmasına hər hansı hüquq əsas yoxdur. Ramilin ifadəsindən sonra müstəntiq Aynurəni bir daha dindirməli olur. Onları üzləşdirmək hələ tezdir, lakin taksi sürücüsünün dediklərini yoxlamaq, eyni zamanda onların münasibətlərinin hansı həddə olmasını öyrənmək vacibdir. Aynurənin cavabı isə konkret və sərtdir. Eyni zamanda onun dediklərindən başqa bir versiya da yaranır. İlham Qəhrəmanovun itkin düşməsi başqa bir səbəbdən də baş verə bilərdi. Bircə şoferim çatmırdı. Bir dəfə rayondan evə gətirib, bəstələm. Onda da görüb, yəqin ki, ağlı çıxıb başında. Və yaxud onun ora gəldiyini həmin vaxta görüb, ona görə də səsini atmışdı başına. Səsküy olmasın deyə mən getdim, ondan danışdım. Nə bilim, bəlkə manyaqdır. Bəlkə uşaqlara nəsə bir şey eləmək istəyirdi. Bu ifadədən sonra Famil əməlli başlı şübhəliyə çevrilirdi. Aynurə isə İlhamın tapılmasını tələb etdiyidən sonra qəfildən nə isə xatırladı və istintaqa başqa bir ipucu verdi. İş əməlli başlı labirintə girirdi. Hə, əvvəllər həyəcandan unutmuşdum. İlhamın deyəsən kiməsə borcu da vardı. Bir dəfə telefonla danışanda eşitmişdim, bir dəfə də içkili olanda ağzından qaçırmışdı. Araşdırmalar zamanı daha bir maraqlı fakt ortaya çıxır. 26 avqust 2012-ci ildə elə bir hadisə baş verir ki, Aynurə ilə İlhamın onsuz da gərgin olan münasibətlərini daha da ağırlaşdırır. İlhamın qəzəbindən qorunmaq üçün Aynurə ortaya elə bir iddia atır ki, onun doğruluğunu yoxlamaq həm asan, həm də qeyri-mümkün ola bilər. Baş verənlərdən belə başa düşülür ki, İlham həyat yoldaşının dediklərinə inanmasa da onu ittiham da edə bilmir. Bu haqda itkin düşmüş İlhamın qardaşı Bəhman Qəhrəmanov danışıb. Həmin tarixdə nə baş vermişdi axı? Səhər tezdən həyətdə əsəbi halda gəzişən İlham görür ki, Aynurə evə qayıdır. O, qadının üstünə qışqıraraq bütün gecəni harda olduğunu soruşur. Aynurənin verdiyi cavab İlhamı şoka salır. Qadın deyir ki, məni qaçırmışdılar. Nə deyəcəyini bilməyən İlham bunu kimin etdiyini güclə soruşa bilir. Lakin Aynurə bunu kimin etdiyini bilmədiyini deyir. Bundan sonra ailədə vəziyyət daha da dözülməz olur. Gəldi mənə dedi ki, Aynurə deyir, güya qatırıblar onu. Deyir, bilmirəm, inanım ya, yox. Dedim, Aynurə deyirsə, yol olar da, yəni, arvadın boş yerə niyə şübhələnirsən ki? Elə hamı eşitdiyi üçün mən də eşitdim ki, qısqanclıqdan bütün günü davadalaş edir. Aynurəni divara qısınır. Özü də çox içəndir, içəndə də təmiz başı gedir. Bəhman sanki nə isə deməyə çətinlik çəkirdi. Elə bil utanırdı. Bəlkə də ürəyində götür-qoy edirdi. Bilmirəm nə deyim. Hərdən mənə gəlir ki, İlham təmiz ağa edir. Bəzən fikirləşirəm ki, düz edir. İlham yoxdur da itib. Aynurə də hələ bizim evdə yaşayır. Ayrılsalar da çıxarmamış olan evdən.
Qonşuları da ağalar əvvəl necə indi deyilə, bütün günü bizim məhləmizdədir. Aynura da deyir ki, iş gördürürəm ona. Bu boyda da iş olar. Özümə sıxışdıramıram. Cəmaat deyilə nə gəldi danışır. İlham tapılsın, danışacağım onu. Aynura qaçırılması haqqında gedən söhbətə aydınlıq gətirir. Bəhmanın dediklərinə cavab verir. Bu zaman başqa bir fakt da aşkar oldu. Bir gün əvvəl toydaydıq. İlham mənimlə bəlkə dava saldı toyda. Mən də qorxumdan çıxıb gəldim evə. Evin zirzəmisində gizləndim. Qorxumdan oradan çıxmadım. Hətta bunu qızım Fatimə də bilirdi. Səhərsi Gəncəyə getdim. Xeyli piyada gəzdim. Sonra qayıtdım evə. İlham soruşdu, hardaydın? Zirzəmi desəydim, inanmayacaqdı. Ona görə də qaçırıldığımı dedim. Düzdür, ona da inanmadı. Ona özümü inandırmaq üçün polisə şikayət etdim. Qaynımın dediklərinə gəlincə isə, ağalar həyat işlərində bizə köməkləyirdi. Bunu bunun arvadı da bilirdi. Necə yəni? Mən ağalara qısqanırlarmış ki. Hərdən ağalar mənə deyirdi, İlhamla necəsən? Mən elə bilirdim ki, zarafat edir. Bir də qonşu ağalar çıxdı meydana. Biz sözsüz ki, onu da işləcəyik. Lakin bu yalan şikayət məsələsi insanı çox düşündürür. Etiraf edək ki, bu cür hallarla tez-tez rastlaşmırıq. Doğrudur, hüquq mühafizə orqanlarına əsassız yerə şikayət ərizəsi ilə müraciət edənlərin sayı hələ də az deyil. Lakin ərini inandırmaq üçün polisə yalandan şikayət edən bu qadının hərəkəti insanı həqiqətən heyrətləndirir. Aynurənin bu hərəkətinin hüquqi qarşılığı var yəqin ki. Görək mütəxəssis bu barədə nə deyir? Burada xanımın ifadələrindən də belə görsənir ki, o hüquq mühafizə orqanlarına bilə-bilə yalan məlumat vermiş. Əslində, öz evində, zirzəmidə gizləndiyi halda hüquq mühafizə orqanlarına bildirmiş ki, onu hər hansı qeyri-müəyyən şəxslər oğurlamağa cəhd göstərmiş, daha doğrusu oğurlamış, sonra onu buraxmışdır. Bu da birbaşa cinayət məsuliyyəti yaradan, bilə-bilə yalan xəbərçilik etməyə görə cinayət məsuliyyəti yaradan bir əməldir. Çünki bildiyimiz kimi, biz fiziki şəxslərin məlumatları hüquq mühafizə orqanlarına daxil olduqda onlar bunu səbəb kimi götürərək cinayət işi başlamalı və müəyyən cinayət təqibi ilə bağlı tədbirlər həyata keçirməlidirlər. Və baxın, yalan məlumat vermiş şəxsin verdiyi bax, bu yalan məlumat əsasında hansısa şəxslərin barəsində cinayət işi başlana bilər, onlar barəsində cinayət hüquqi tədbirlər həyata keçirilə bilər, hətta onlar həbs oluna bilər, hansı ki, sonradan müəyyənləşsə ki, bunlar yalan məlumatlar olub, bu şəxsin heç bir təqsiri yoxdur. Ümumiyyətlə, heç belə bir cinayət əməli törədilməyib. Həmin o şəxslərin hüququ pozulmuş olur. Dövlət orqanlarının, hüquq mühafizə orqanları nə qədər bu işi araşdırmağa vaxt, resurs sərf eləyirlər və bu da həm vətəndaşın hüquqlarının pozulmasına, həm büdcə vəsaitlərinin lazımsız yerlərə sərf olunmasına gətirib çıxarır. Buna görə də bu cür əməllərin qarşısını alınması üçün cinayət qanunvericiliyimizdə cinayət məsuliyyəti nəzərdə tutulmuşdur. Burada bir məqamı da qeyd etmək lazımdır ki, həmin yalan xəbərçilik edən şəxsin, hər hansı şəxsin adını çəkməsi önəm daşımır. O, elə cinayət əməlinin özü barədə yalan məlumat verirsə, artıq onun əməli bitmiş hesab olunur və o cinayət məsuliyyətinə cəlb olunmalıdır. Dediyimiz kimi, İlhamgilin qonşusu ağalar da dindirilməli idi. Çünki Bəhman Qəhrəmanov deyirdi ki, qardaşı arvadı tez-tez ağaları çağırıb, ona müəyyən işlər tapşırırdı. Onların arasında hər hansı bir münasibət var idi. Əgər var idisə, qarşılıqlı idi, yoxsa bir tərəfli. Bütün bunları öyrənmək olduqca vacib idi. Get-gedə itkin düşmüş İlham Qəhrəmanovun evinin ətrafında dolanan insanların sayı artırdı. Bəlkə də Aynurə həyat yoldaşının başına gələnlərdən xəbərdar idi, lakin danışmağa qorxurdu. Bütün bunlar müstəntiqi çox düşündürürdü. Ağaların ifadəsinə gəlincə, o bəlkə də tamam başqa mətləblərin üstünə açacaq, tamam başqa məqamları etiraf edəcəkdir. Bunu zaman göstərəcək. Biz isə etiraf demişkə, gəlin 39 illik ömrünün nə az nə çox, düz 25 ilini cibgirlik etməklə keçirmiş bir şəxsin etirafını dinləyəcəyik.
Adımı demirəm, heç özümü də görməmişsiniz. Amma siz mənə bəlkə də tanıyırsınız. Amma mən sizi dəqiq görmüşəm. Mən bunları fəxrlə demirəm, amma bir dəfə məhkəmədə demişdim, utanıram. Həm öz yerimə, həm də başqalarının yerinə utanıram. Mən gəlməmişəm ki, bura özümə haqq qazandırım. Gəlmişəm ki, deməyə ki, valideynlər, analar, atalar uşaqların üstündə diqqətli olsunlar. Yəni ki, bu yolun yəni ki, düşüncüsü, yəni ki, düşərcisi olmasınlar. Bir söz deyim ki, insan günahkar gəlmir dünyaya. Oğru gəlmir. Nə olur, sonradan olur. Yəni ki, adamı körlüyən düşdüyün quruqdur. Dostundur, tanışındır. Heç yadımdan çıxmaz. 8-9 yaşım var idi. Qardaşım məni məktəbdən evə gətirirdi. Qabağımdakı bir kişi yol gedirdi. Cibindən təsadüfən pul düşdü yerə. Əyildim, götürdüm. Qardaşım aldı əlimdən. Dedi, səsvi çıxartma. Əvvəlcə qardaşımın elədiyi mənə çatmadı. Aldı əlimdən pulu, qoydu cibinə. Girdik marketə. Soğuk, şirniya, saqqız. 8-9 yaşında uşaq nə alar marketdən? Çıxdıq, gəldik yeyə, məhliyə, yedi, içdi. Elə bundan sonra hər şey başladı. Evə gələndən sonra soruşdum qardaşımdan ki, o pulu niyə götürdün? Mənə qayıdıb dedi ki, əgər pulunun qədrini bilsəydi, pulunu bərk yerdə saxlayardı, yerə salmazdı. Ondan sonra qardaşımın sözü ömürlü yadımda qaldı. Haçansa kimisə cibinə girəndə özümə haqq qazandırırdım. İlk oğurluğu məktəbdə olub. Sinif yoldaşımın çantasından saqqız kağızlarını oğradım ilk dəfə. Onun da xəbəri olmadı. Gedib evə səhərsi başa düşmüşdü ki, sumkasında yoxdur turba saqqızların kağızı, şəkilləri. Ondan sonra gəldi məktəbə, başladı ağlamağa. Müəllimə demişdi ki, niyə ağlayırsan? Deyib ki, biz saqqız kağızlarını sumkamdan götürüblər. Müəllimə də dedi ki, yaxşı ki, pul deyilmiş də, əsas puldur. Mən də sevindim ki, yaxşı ki, başa düşmədilər ki, mən uğramışam. Mən onda oğurluğu ciddi saymadım. Yəni ki, bilmədim özümə ciddiliyini. Bəlkə də müəllimə mənim o vaxtda üstümə düşsəydi, yəni axtarsaydı müəllimə ki, oğru kimdir burada, bəlkə də bu yolun yolçusu olmazdım. İndi ağ günə çıxardım, yəni ki, oğurluq eləməzdim, yaxşı yaşayardım bəzilər kimi. Yuxarı siniflərə getdikcə, yəni pul lazım olurdu. Uşaqlarla gəzməyə, yəni kinoya zada getmək üçün pul lazım idi. Qardaşımla da o qədər aram yaxşı deyildi ki, qardaşımdan pul istəyim. Həm də qardaşımla çox soyumuşdu aram. Ona görə ki, qardaşım narkomaniya qoşulmuşdu, nəşə çəkirdi. Ona görə qazandığı pullarda nəşə gedirdi. Əslində işləmək istəyirdim. Nə yaşım çatırdı, nə də bacarığım var idi. Məktəb dostlarım, yəni ki, sinif yoldaşlarım dərs oxuyanda, kitab oxuyanda mən oğurlarla maraqlanırdım. Oğru həyatına qoşulmuşdum. Yəni, o istəyi yaşayırdım. Vaxt keçdi, o ilə dostluq, bu ilə dostluq. Yəni, elə oldu ki, kurqa düşdüm. O kurğu içində özümü tapdım. Yəni, istədiyim kurğu tapdım.
Onların məktəbi Gürcdə çıxdı. Bütün gün onlarla idim. Onlar cibirliyi də mənə öyrətdilər. Məktəbi də atdım. Bir daha, yəni ki, evə də gelmirdim. Bütün gün bunlarla o yana, bu yana. Yəni ki, onlar nə edirdi, mən onlardan üstün edirdim. Mən cibgirliyi bir sənət kimi öyrənmişəm. Məktəbdə necədir? İlk dərs deyirlər, sonra praktika göndərirlər. Burada da belə idi. Əvvəlcədən öyrətdilər, dərs keçdilər. Sonra da göndərirlər küçəyə. Birlikdə avtobusa, metroya girirdik. Mən kənardan dayanıb baxırdım ki, bunlar necə cibirlik eləyirlər. Elə sürətlə eləyirdilər ki, əlləri görsənmirdi. Sonradan mən də onları oxşadım. Yəni, onlar kimi, onlardan da sürətli oldum. Amma bizim də öz qayda qanunlarımız var. Kimə yaxınlaşmaq olar, kimə yaxınlaşmaq olmaz. Adam uzaqdan gələndə bilirdi ki, bunun cibində pulu var ya yoxdur. Həssas adam olanda yaxınlaşmırdıq. Mənim müəllimim tək işləyirdi. O deyirlər, avtobusda cibgirlər qrup şəklində işləyir. O boş söhbətdir. Bayaq dedim, qayda qanunumuz var. Əvvəlcə toxunuruq. Əgər o insan hissiyatı varsa, ondan aralaşırıq. Hissiyatı yoxdursa, davam edirik. Bilirsiniz, diqqətsiz olanlar kimlərdir? Naşıqlı olanlar. Bir də gənclər. Gənclər başı qarışır oyuna. İqra oynayırlar, musiqiyə qulaq asırlar. Onların cibindən pul aparmaq nə var ki? 2-1-2-dir. Heç yadımdan çıxmaz. Bir gün qaqaş qabağımıza gedirdi, naşıq qulağı asa. Cibindən elə telefonu çəkdik ki, heç xəbəri də olmadı. Yadımıza düşəndə o qədər gülürdük ki, qaqaşın cibindən telefon gedib, bu elə də gedir. Əvvəl telefonu doğrayırdım, indi bu işə girişmirəm, çox risklidir. İndi elə şeylər çıxıb ki, oğurlanmış telefonu da tapırlar. Ancaq nəqd pul oğrayıram, kart doğramıram, kart da tapırlar. Oğurladığım kaşdokun içindən kart çıxanda tullayıram. Amma uşaqlar var ki, kartdan da pul çəkirlər. Kart mənliyi deyil də. Onu da deyim ki, birinci dəfə tutulanda telefon üstündə tutulmuşdum. Telefon o qədər xoşuma gəlmişdi ki, dedim, işlədim də, nə var ki burada. Götürdüm, elə işlətdim, bir-iki gün, bir də gördüm polis başımın üstündədir. Uşaq idim də, 16 yaşım var idi. Elə telefonla oynayırdım, polis mənə tutanda, dedi ki, haradan tapmışsan? Dedim, yerdən tapmışam. Bir-iki gün saxladılar məni, gördülər ki, həmən sözü deyirəm. Bıraxdılar məni. Özümə söz verdim ki, daha bir daha cibgirli eləməyəcəm. Amma gördüm, alınmır. Çıxandan iki gün sonra metroya girdim. Dedim, özümə məqsəd qoydum ki, o qədər pul uğrayacağım ki, özümə telefon alın. Çoxu qıraqdan baxıb deyir ki, bunun nə qədər pulu var. Amma elə deyil, elə gündəri ilə uğrayıram, elə onu xərc deyirəm. Pulum olsaydı burada niyə yaşayırdım?
Hardan olsun ya o kadar pul? Metro düşen avtobusa minen cibinde ne kadar pul olur ki? 10 maat, 15 maat. Yani ki oraladığım yani avtobusda bir iki ay minmirəm ki çok şüphe yaradı. Necə deyirlər, iş yerimi tez-tez değişirəm. Ya səhər, ya akşam vaxtı. İş saatlerim de var. Bəzən avtobuslarda o kadar sıxlıq olur ki, adam belə əlini tərpidə bilmir. O da mənə sərf eləmir. Cəmaatın cibində ayın əvvəlində pul olur, maaş vaxtı. Yəni ki, ayın axırında heç nə olmur. Nə işlədin, ayın əvvəlində işləyirsən. Pullu yerlər də var. Banklar, bankomatların qabağı. Amma salamatı mənim üçün metrondan avtobusdur. Mən evlənmişdim 10 il əvvəl. Yoldaşıma demişdim ki, avtobusda dispeçer işləyirəm. Yoldaşım ağıllı qadın çıxdı. 5-6 aydan sonra mənə bildi ki, kimə? Yığışdı getdi evdən. Yaxşı uşağımız da olmamışdı. O da gedəndə bir mənə dedi, dedi sən kişi deyilsən. Bu söz mənə çox tutdu. Bu sözü o qədər eşitmişəm ki, heç ağırlığı da qalmayıb. 3 dəfə içəridə yatıb çıxmışam, 3 dəfə də tövbə eləmişəm ki, çıxıb daha baş işlə məşğul olmayacağam. Amma ki, nə qədər tövbə eləmişəm, görmüşəm alınmır. Hamı məndən üz döndərib. Qohumlar, dostlar. Qalmışam deyə o pişiklə. Hərdən o sinif yoldaşım var idi, saqqız kağızlarına uğradığım. Onu tapmaq istəyirəm. Ondan üzr istəmək istəyirəm. Əşi, mənki də belə gətirib. Hər dəfə bir insanın etirafını dinləyəndə istər-istəməz onun halına acıyırsan. Lakin bir həqiqətlə dana bilmirsən ki, bütün bunların baş verməməsi üçün iradəli olmaq lazımdır. İlham Qəhrəmanovun itkin düşməsi isə bu işin cinayət tərkibli olduğunu sübuta yetirmir. Lakin şahid ifadələri şübhələri artırır. İndi həmin işin cinayət olub olmadığını aşkara çıxarmaq. Ən əsası isə İlhamı tapmaq lazım idi. Hadisələrin gedişatını, həqiqətin nədən ibarət olduğunu növbəti buraxılışımızda öyrənəcəksiniz. Gələn həftə görüşəcəyik və unutmayın, cinayət hökmən cəzalanır.